Salam. Bugün Süleyman növbəti formasını sifariş verib. İtalya millisinin formasını, Avropa çempionları. Süleyman formanı çox istəyirdi. 700 liraya başa gəldi. Tez bazar açacağım. Süleyman açacağım da. Fərqi yoxdur ki. Super iyisi var ya, nəsə. Forma deyil, yəni. Bu nədir də? Bu nədir də? O super formadır. Bu yani materiallı, yəni nə edəsən dəyərdə bu formanın. Məndə də var idi, Süleyman gözü qalmışdı. Nədir? Nədir? Qırışan nədir? Bu forma mə? Super formadır, nədir? Biraz meyve deyil. Mən deyil ki, Süleyman alır bunu. Məndə var. Mən bir dənə formanı sizə incə detallarını göstərim. Nədir, gözdə olur? Bir dəqiqə də. Bak, burada İtalya var. İtalya yazılır. Orijinaldır. Hə, Puma'dan alır. Ben 700 lira verib deyirəm, deyir orijinaldır. Süleyman bir ay abed eləməyəcək. Rəngi şeydir. Rüstəmin timsi olur. Bir de forma hansı xüsusiyyəti var? Məsələn, günəşdə olanda, bilmirəm indi fikir verirsə, forma evi biraz parıldayır. Üstəli bu forma stadyumda deyil. Yəni, bax ora bir addım yaxındır. Sonra bir dənə materialına bax, həqiqi. Evin bir dənə bax. Üstündəki şey, bu naxışları da maraqlı. Süper. Bak, burada da naxışlar var. Yəni o geydirmələrdən deyil də. İtalyamız forma. Milli naxışlarımız da bu. Bəli, bu bizim xarı bülbül. Sonra bu forma başqa bir özəlliyi də var idi. İndi, hə. Formanın qollarında qolu da var. Formanın qolu da var. İnanmayacaqsınız. Nə? Formanın bak burada İtalya bayraqları var. İncə detallardır bunlar. Nərmin kimlər görməz o incə detalları. Allah. Hə. Bir de forma burada nəsə. Hə. Bir de forma burasında bu var. Authentic yazılıb da yani. Süper Süleyman. Xeyir olsun. Növbəti Puma forma.